Yəqin ki, videoları sürüşdürərkən bu videoya rast gəldin və böyük ehtimal bu videomda keçib gedəcəksən. Çünki hələ əlhəqqa harda çəkildiyini görəndən sonra. Çünki bizim ən çox qorxduğumuz, qəbul edə bilmədiyimiz, o haqqda düşünmək belə istəmədiyimiz həqiqətlərdən biridir ölüm həqiqəti. Biz qəbirstanlığın düz yaxınlığında yaşayırıq və mən buna görə də bir çox halda nəqliyyatdan istifadə etmirəm. Harasa getmək üçün, xüsusən qəbirstanlığın düz içindən, yəni düz mərkəzindən keçib qəbirləri izləyə-izləyə düşünmək mənə çox fərqli hiss etdirir. Çünki bura mənə ölümü qorxulu bir son kimi yox, əslində elə həyatın özünü xatırladan həqiqət kimi göstərir. Ölüm haqqında düşünəndə anlayıram ki, əslində bizi gündəlik həyatda narahat edən bir çox məsələlər bizim düşündüyümüz qədər böyük, bizim düşündüyümüz qədər narahat edici deyilmiş. Bəzən bir cavabın gəlməsini, nə bilim bir işin istədiyimiz kimi alınmasını, kimisə bizi necə gördüyünü həddindən artıq düşünürük, həddindən artıq. Halbuki həyatın ən böyük həqiqətlərindən biri bizə daim xatırladır ki, heç nə, bax heç nə sonsuz deyil. Buna görə də əgər sən də hal-hazırda indi hər hansısa bir məsələdə ilişib qalmısansa, yaxşı, əlindən gələn hər şeyi et. Çalış, düzəlt, cəhd et. Amma bir yerdən sonra buraxmağı bacar. Sadəcə burax. Çünki hər şeyi nəzarətdə saxlamaq mümkün deyil. Bəzən nəticəni dəyişdirmək yox, nəticə ilə barışmaq ən böyük rahatlığı gətirir. Hər şeyin bizim istədiyimiz kimi olmağı vacib deyil. Bəzən xeyirli olan bizim israrla istədiyimiz deyil, bizim qarşımıza çıxandı, heç gözləmədiyimiz. Ölümü düşünmək mənə həyatı daha çox sevməyi və bu günə daha çox qiymət verməyi, sevdiklərimizə daha çox qiymət verməyi xatırladır. Bəlkə də ölümün elə bizə verdiyi ən böyük dərs budur. Yaşadığın zamanı lazımsız narahatlıqlara yox, həqiqətən dəyər verdiyin şeylərə sərf et. Vaxtını düzgün qiymətləndir və sevdiklərinin yanında ol.